Gözəl günlərimiz badə, salıram o günləri tez-tez yada. Ağlayıram, sızlayıram gecələr, ümid eyləyirəm bəlkə o gələr. Müştərisi gələr, bu evin gözəl müştərisi gəlsin, gəlsin artıq alsın. Hardadır ev, harda? Buzovnada 322 nömrəli məktəbin tam yaxınlığında turan. Gördüyün bu gözəl ev, kubcalı, 2 mərtəbəli evimiz çıxıb satışa gəldi, getdi evə. 5 sota yaxın torpaqda. Mənə təçəksən sonra özümə baxıb ağlamaq istəyirəm. Ağlama, sənin gözəl səsin var. Səni sadəcə kimsə bu maklerliyə azdırıb, sən azıb gəlibsən, gül kimi sənətə atıb azıb gəlibsən. Sən azmış bir quşsan, aslansan, canavarsan. Hoş gəldin. Dostlar, Möhtəşəm bir evdir. şəxsi tikili, 2 mərtəbəli, belə, burada da yeri var, həyəti var, 5 sota yaxın, paket kubca. 322 nömrəli məktəblə aramız 100-150 metr məsafə. Buzovnanın ən bahalı yeri. Bura bağçasıdır, hər cürə meyvə Hər cürə ağacları meyvə var. ağacı var. Buradan heç bir qonşu da səni görmür. Bax, belə. Gör nə gözəl evdir. Bağı, bağçası, 2 mərtəbəli. Qaqa, var doğrudan Səncən Buzovnada. Vallahi yoxdur. Qiymətdəki ideal bir rəqəm. İnşallah daxil olaq bu gözəli çəkməyə. Buyurun. Keçək get. Sən də gözəl, mən də gözəl Ha, gəlib, dostlar. çəkək gözəl. Sahilə yeni ruhla, yeni enerji ilə gəlib. Deyir, bunları satmalıyam. Dostlar, bax belə gözəl bunun mətbəxti var. Çox gözəl, səliqəli evdir. Səliqəli evdir, şəxsi tikilidir. Dostlar, keçdik. Belə geniş qonaq otağı var. Nədir Sahilə? Paket kubca. Saray. Evin gözəlliyinə bax. Gözəllik. Saray, Həqiqətən bu evin xanımına halaldır. Səliqə səhman əlbəttə, səliqə səhman. Pilləkanlar da qəşəng mərmərdir. Demək, dostlar, burada belə sanitar qovşağı da var. Ən önəmlisi nədir? Şəxsi tikili. Yeri də ki, qaqada ən ideal bir ərazidir. Dostlar, pilləkanlar da rahat qalxırsan. İkinci mərtəbəsidir turan. 3 dənə yataq otağı mövcuddur. Bax belə yataq otağı. Bu yataq otağında ayrılıqda sanitar qovşağı da var. Sonra keçək Növbəti yataq otağına. Burada da belə gözəl bir dənə Bir dənə də burada növbəti belə yataq otağı. Qiymət neçədir? Qiyməti sən deyirəm, 180 min manat. Doğrudan. Vallahi dostlar 120-130 min torpağıdır. Burada 30 mindir. Elə 150 min bunun torpağıdır. Həqiqətən torpaq burada bilirsiniz də 322-nin düz yanıdır. Yaxındır, Burada amma bahadır. 25 minə yeri yoxdur. Kimə maraqlı olsa 050 756 00 47 bir dənə takibat bollu rəy yazın. Yazın, qəşəng rəylər.